Axşamınız xeyir. Bugünkü müraciətim müxtəlif avtomobil qruplarının adminlərinədir. Müraciətdən məqsədim və xahişim ondan ibarətdir ki, bu müraciət qrupların mövcud Facebook səhifələrində paylaşılsın və qrup üzvlərinin müzakirəsinə verilsin. Məlum məsələdir ki, müxtəlif marka model avtomobil həvəskarları yığılışaraq öz qruplarını yaxud öz klublarını təşkil ediblər, qeydiyyatdan keçiblər və uzun müddətdir ki, uğurla fəaliyyət göstərirlər. Lakin bucuz bu tip qrupların yeganə çatışmayan cəhəti həmin qruplarda sorta işinin qeyri-qənaətbəxş təşkil olmasıdır. Çünki uzun müddət müşahidə edirəm müxtəlif qruplarda hər hansı bir qrup üzvünün sorta hadisəsinə baş verərsə və həmin sürücü hər hansı bir sorta şirkəti ilə problem yaşayırsa, bu barədə müəyyən bir paylaşımlar edir. Həmin paylaşımların <coughs> şərh bölməsinə baxsaq da onlarla hətta yüzlərlə şərh arasında diqqətə çəkən məsələ ondan ibarətdir ki, əksəriyyət bu məsələdə sığorta şirkətlərini ittiham edir. Yəni sığorta şirkətləri işləmir, sığorta şirkətləri vətəndaşı aldadır, süründürür, ödəniş verməkdən imtina edir və bu kimi digər problemlər irəli sürülür. Bu həqiqətənmi belədir? Niyə sığortaçı və vətəndaş qarşıdurması yaranmalıdır? Bütün bunları nəzərə alaraq və bu bu cür problemlərin həllində məs'ulçülərə kömək etmək üçün öz saytımı yaratdım. Sayt artıq fəaliyyətə başlamaq üzrədir. Bir neçə günə fəaliyyətimizin başlaması barədə açıqlama verəcəm və bu müraciətdən məqsədim bir daha sürücüləri bu barədə məlumatlandırmaqdır. Çünki saytın əsas məqsədi sığorta bazarında baş verən müəyyən problemləri işıqlandırmaqdır qarşıdurmaların səbəbini araşdırmaq və ən əsas da sürücülərin və yaxud da ki müştərilərin ödənişlərinin vaxtında verilməsini təmin etməkdir. Ona görə də bu müraciətə xahiş edirəm diqqətlə və məsuliyyətlə yanaşın. Öz fikirlərinizi, suallarınızı bildirin. Bu müraciət paylaşarkən orada demək ki saytın ünvanı, adı bunlar hamısı qeyd olunacaq. Həmin e, saytdan qeydiyyatdan keçməyinizi xahiş edirəm, bəyənmə və abunə olmağınızı xahiş edirəm. E, bu bu sayt ətrafında birləşən sürücülərin nə qədər kütləvi olarsa, bizim səsimiz daha aydın eşidiləcək, problemlərin həllində bir-birimizə daha yaxından, daha məqsədə yönlü kömək edə bilərik. Ona görə də bir daha xahiş edirəm ki, aktiv olun, sığorta işinə məsuliyyətsiz yanaşmayın, çünki avtomobil olan yerdə Sığorta hadisəsinin baş verməsi qaçılmazdır sonrakı problemlərdən uzaq olmaq üçün, müəyyən ə, maddi itkilərdən qaçmaq üçün məhz sığorta məsələsində məsuliyyətli və diqqətli olmaq lazımdır. Ə, bu barada çox uzun danışmaq istəmirəm. Ə, qısa olaraq öz fikrimi bildirdim. Yəqin ki, müzakirələr açılacaq, fikirlər, ə, təkliflər bildiriləcək. Hər zür təklifinizi, sualınızı gözləyirəm və hər zaman öz müştərilərimin yanındayam hər birinizə yaşıl işıq, xatasız yollar diləyirəm. Sağ olun. Yaxın günlərdə yəqin ki, müzakirələrimiz davam edəcək. Təşəkkür edirəm.